Təbii ki, son hadisələr Kremli narahat etməyə bilməzdi. Çünki sonuncu Ukrayna tərəfdən təşkil edilmiş hücumlar və xüsusilə də Rusiyanın strateji bombardımançı təyyarələrinin məhv edilməsi və ondan sonra böyük bir dron hücumu. Bütün bunlar hamısı Rusiya rəhbərliyini, onun prezidenti Putini narahat etməyə bilməz. Kremlə gəlmək, Kremldə oturmaq, Kremldə onun iş yeridir, onun belə mərkəzdə olan bütün prosesləri idarə edir. Düzdür, başqa yerlərdən də idarə etmə imkanları var, ancaq yəqin ki, vəziyyət o qədər ciddidir ki, o mərkəzdə oturmaq daha zəruri olur, yəni daha vacib olur ki, oradan prosesləri daha yaxından idarə edə bilsin, daha ciddi qərarlar qəbul edə bilsin, lazımsa hansı xarici dövlət başçıları ilə danışsın. Yəni, hər halda Rusiya üçün böyük bir narahatçılıq var. Əslində, Rusiyanın daxilində müdafiənin çox zəif təşkil olunduğunu, xüsusilə də strateji obyektlərin müdafiəsinin çox zəif təşkil olunduğunu bu müharibə göstərdi. Çünki rahat dron hücumları, rahatlıqla Rusiyanın neft ayırma bazalarının vurulması, digər strateji obyektlərin vurulması, hərbi sursat anbarlarının belə vurulması və sonuncu pilotsuz uçuş aparatları ilə edilən hücum nəticəsində dediyimiz kimi o strateji təyyarə arsenalının vurulması və praktik olaraq Rusiyanın bu sahədəki imkanlarının bir 30% məhv edilməsi, bu təbii ki, Rusiyada daxildə hava hücumundan müdafiə sahəsində vəziyyətin bərbad olduğunu göstərir. Yəni, bütün bunu tək biz demirik, bunu həm Rusiyanın özünün yetkiləri də başa düşürlər ki, bu belədir və dünyanın aparıcı təşkilatları, söz sahibləri, analitiklər hamısı bunu təsdiq edirlər ki, bu son hücumlar nəticəsində Ukraynanın əldə elədiyi nəticələr Rusiya üçün böyük bir biabırçılıq. Yəni, Ukraynanın əldə elədiyi böyük bir qələbədir, üstünlükdür. Amma bu davam edəcəkmi? Bax, söhbət ondan gedir ki, bu davam edəcəkmi ki, bu şəkildə Rusiyanı masaya oturtmaq və bəlli şərtlər çərçivəsində onunla bir razılaşma əldə etməyə yetəcəkmi? Onun yetməsi üçün Rusiya lazımdır ki, Amerika və Avropa Ukraynaya dəstəyini artırsın. Bax, indi mən oxuyuram, mətbuatı hamımız araşdırırıq. Ukraynaya hansısa bir Avropa ölkəsi milyard yarım, hansısa 500 milyon, hansısa bir ölkə 25 milyon yardım ayırır. Bu, belə yardımlarla Ukrayna Rusiya ilə müharibədə qalib gələ bilməz. Rusiya hər il 150 milyard, 200 milyard pul xərcləyir müharibəyə. Ona görə burada söhbət getməlidir böyük pullardan, böyük yardımlardan getməlidir. O, indi mən bir mətbuatda oxudum ki, Zelenski bir bəyanat verib, böyük bir narazılığı bildirir ki, Amerika Birləşmiş Ştatlarının prezidenti Donald Trump Ukraynaya verilməli olan 20 min raketi yaxın şərqdə kimə verir? İsrailə verib də, təbii ki, başqa ölkəyə kimə verəcəkdir. 20 min Ukrayna təyinatlı raketi yaxın şərqə, yəni İsrailə verib. Yəni, Trump axırıncı dəfə Zelenski ilə Ağ Evdəki görüş zamanı konflikt zəminində Ukraynaya Biden hökumətinin müəyyən elədiyi açdığı yardım xəttini dayandırıbdı, dondurubdu, bugünə qədər o açılmayıbdı. Trump hələ ki konkret olaraq Ukraynaya hansı yardımları edəcəyi barədə, edəcək və ya etməyəcəyi barədə heç fikir bildirmir. Yəni, məsələlər tam açıqdır. Və onun ara sıra bəyanatlarında biz nəyi eşidirik? Trump deyir ki, bu Avropa məsələsidir. Ukraynaya yardım Avropa məsələsidir. Avropa Rusiyanın qarşısında təhdid içərisindədir. Biz deyil, Avropa. Zəhmət çəksin Avropa öz müdafiəsini təşkil etsin. Avropanın öz müdafiəsini təşkil etmək. Rusiyaya yardım edə bilər Avropa. Bugün Rusiyaya yardım edə bilər. İndi soruşulur ki, əgər bu yardım imkanları, maddi imkanlar təbii ki, Avropada genişdir, varsa bunu Avropa nədən etmir? Avropa üçün özünün artıq hayında, yəni öz hərbi sənayesini yaratmaq, öz hərbi gücünü formalaşdırmaq istiqamətində ciddi addımlar atır. Xüsusilə də Almaniya başda olmaqla, bilirsiniz, onların son dövrdəki qərarları artıq tam hərbiləşmə istiqamətindədir. Hətta metro və digər bu qəbuldə olan
demək o yeraltı məkanların hamısını hava hücumundan demək müdafiə iqamətgahına çevirmək, yəni yerinə çevirmək, bomba hücumundan, bombardımandan qorumaq üçün bir yerlərə çevirmək barədə qərarlar qəbul olunur və ciddi şəkildə işləyirlər. Amma bütün bunlar hamısı mən də baxdım, Almaniya yaxın 10 ildə bir öz hərbi sənayesini formalaşdırmaq üçün ora bir 30 milyard avroya qədər pul xərcləmək istəyir. Yəni bu yetəcəkmi, bu yetərlidirmi Rusiyanın hərbi gücünün qarşısında dayanmaq üçün? Yəni bütün bunlar hamısı onu göstərir ki, hələ Avropa belə deyək də Ukraynaya yardım etməyə hazır deyil. Nədən? İki səbəbdən. Bir səbəb budur ki, Avropa bu dəqiqə Amerika əlini Avropanın üzərindən hərbi çətrini, yəni müdafiə çətrini çəksə, təbii ki, Trumpın dediyi kimi Avropa ilə üz-üzə qalır Amerika, Rusiya ilə üz-üzə qalır Avropa və belə bir şəraitdə Avropa nə etməlidir? Avropa bir qədər ehtiyatlı davranmalıdır. Çünki bilirsiniz, Ukraynaya edilən yardımlar eyni zamanda Avropa üçün bir təhdiddir, bir təhlükədir. Rusiya birbaşa iştirakı qiymətləndirib Avropa ölkələrinə qarşı təxribat törədə bilər, hərbi təxribatlar törədə bilər. Və bu qorxuludur. Bunu deməsə də Avropa yetkililəri belə deyək də, müxtəlif çağırışlar etsələr ki, NATO ölkəsinə hücum, birinə hücum, hamısına hücum deməkdir. Biz 5-ci maddə işə düşəcək, bir araya gəlib. Bunlar hamısı sözdür. Yəni, gerçəkdən Rusiya bugün elə bir agresiv bir duruma gəlib çatıb ki, Rusiya Avropanın istənilən ölkəsinə qarşı istədiyi bir hərəkətliyi, hərbi hərəkətliyi edə bilər və Avropa bunun fərqindədir. Özünün də bugün gücü o yerdə deyil. Özünün də gücü o yerdə deyil. Müdafiə gücü o yerdə deyil. Ona görə belə bir vəziyyətdə Ukraynaya yardım məsələsi praktik olaraq açıq qalıb. O dediyim, nə bilim, 50 milyon, 100 milyonla, 1 milyardla Ukraynanın yarasını sağaltmaqla. Bu müharibədə Ukraynanı qalib etmək mümkün deyil. Ukraynanı gerçəkdən də Rusiya üzərində üstünlük qazanmasını Avropa və Amerika Birləşmiş Ştatları istəyirsə, real olaraq yardım 100 milyardlardan getməlidir. 100 milyardlarla yardım edilməlidir ki, Ukrayna bu müharibədə üstünlük qazansın və Rusiyanın dizini yerə qoysun. Bax, belə deyək, obrazını desin.